Moskvayla Bakı-Rusiya sülhməramlı kontingentinin məsələsi ilə bağlı danışıqların növbəti raundunun tarixlərini razılaşdırırlar. Bunu Rusiyanın Azərbaycandakı səfiri Mikhail Yevdakimov deyib. Onun sözlərinə görə sülhməramlıların Qarabağda olması çox vacibdir. Bu il yanvar ayının sonunda da Rusiyanın xarici işlər naziri Sergey Lavrov demişdi ki, Moskva və Bakı hazırki mərhələdə Rusiya sülh məramallarının Dağlıq Qarabağda olmasının pozitiv rol oynadığı ilə razıdılar. Onun sözlərinə görə, iki ölkə prezidentləri bu mövzunu müzakirə ediblər. Prezidentlərin mövqeləri o məsələdə üzüstə üst düşür. İndiki mərhələdə Rusiya sülh məramallarının orada olması regionda sabitliyin, etimadın qorunmasında və Qarabağa qayıtmaq istəyən sakinlərin dönüşünə kömək edilməsində pozitiv rol oynayır. Rusiyanın Azərbaycandakı səfirinə cavab olaraq Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama yayaraq bildirib ki, sülhməramların yerləşdiyi ərazilərdə Ermənistan silahlı qüvvələri tərəfindən son 3 il ərzində geniş miqyaslı minalama fəaliyyəti aparılıb. Ərazidə partlamamış hərbi sursat problemi nəzərə alınaraq bu təhdidlərin aradan qaldırılması istiqamətində birgə addımların atılması üçün məsləhətləşmələrə ehtiyac var. Bu şərhə hələlik Ermənistan tərəfinin münasibəti bəlli deyil. Rusiya sülh məramlarının Qarabağda qalmaq müddəti 2025-ci ildə başa çatır. Bu müddət yalnız tərəflərin razılığı ilə uzadıla bilər. Azərbaycan Milli Məclisinin üzvü Aqil Abbas isə torana deyib ki, artıq bölgədə erməni əhalisi yoxdur ki, onların təhlükəsizliyini təmin etsinlər. Ona görə də yəqin ki, müqavilələrin müddəti başa çatandan sonra çıxıb gedəcəklər. Bununla belə deputatın fikrincə hər şey Azərbaycan və Rusiya hökumətləri arasında danışıqlarda asılıdır. Sülh məramları çıxarılacaqsa, müəyyən təxribatlar törətmək istəyirlər. Amma digər tərəfdən buna da inanmıram. Çünki Azərbaycan öz mövqeyini hər yerdə bildirib. Rusiya ilə müttəfiqliy bəyannaməmiz də var. Belə olan halda niyə bizimlə düşmənçilik eləsinlər? Siyasi şərhlərçi Aristol Oğuzlu isə Azadlıq Radiosunda bildirib ki, Moskva ilə Bakı arasında muzakirələrin təşəbbüskarı Rusiyadır. Rusiya həmin o sülh məramı adlandırılan hərbi kontingentin Qarabağda qalmasında barahlıdır. Rusiya işini çox məharətli qurdu. Azərbaycanın Rusiya ilə yaxınlaşması nəticəsində dünyada faktiki olaraq təsirlənməsindən Rusiya istifadə edir. İldə Rusiya ilə şanslı şəkildə Azərbaycanla bütün maraqlarına uyğun məsələlərin müsbət həllini alır o, yəni Rusiyanın marağını. O cümlədə sülh marramlarının qalmaq məsələsi. Ekspertin fikrincə Azərbaycan Rusiyadan ehtiyatlanır. Nəticədə Azərbaycan Rusiya ilə dərin əməkdaşlığa gedib və bütün alternativ xarici siyasət imkanlarını məhdudlaşdırıb. Onun sözlərinə görə Azərbaycan daxili siyasi sabitliyini qorumaq üçün qısa zamanda, yəni sülhməramulların çıxarılma müddəti çatana kimi seçkilərin keçirilməsinə çalışır. Politoloq hesab edir ki, Rusiyanın niyyəti Azərbaycan ərazisində hərbi baza yaratmaqdır. Təsis görüsü halından gələni edəcək ki, onlar çıxarılmasın və Azərbaycan birdən iradə ortaya qoyub onların qalmasını tələb edərsə Rusiya Azərbaycanın daxili siyasi vəziyyəti gərdinləşdirmədən tutmuş, həmçinin isə iqtislaşlar törətmək, Ermənistan-Azərbaycan cəbhəsində münaqişə yaratmaq yeri gəlmişdən bu gün o münaqişənin yeni dalğasının əlamətləri də görünməkdədir. Bütün bu addımları ata bilər Rusiyanın bunun üçün yetərincə resursları var. 2020-ci ildə 44 günlük müharibə nəticəsində Bakı işğal olunmuş 7 rayon və Qarabağın bir hissəsinə nəzarəti bərpa edib. Azərbaycan, Rusiya və Ermənistan arasında razılışla Laçın dəhlizinə və Qarabağda təmas xəttinə Rusiya hərbiçiləri yerləşdirilib. Ötən il sentyabrda Bakı Qarabağda bir günlük hərbi əməliyyatlar keçirdiyini elan edib. Yerivan bunu etnik təmizləmə və təcavüz kimi dəyərləndirib. Sentyabrın 20-sində Qarabağ separatçıları Bakının şərtlərini razılaşdıqlarını bildiriblər. Daha sonra Qarabağdan Ermənistan əhali köçü başlayıb. Sentyabrın 28-də tanımayan qurum fəaliyyətini dayandıracağını elan edib. Separatis qurumun bir çox liderləri saxlanaraq Bakıya gətirilib. Hələlik Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalanmayıb. Danışıqlar həm Rusiyanın, həm də Avropa İttifaqı Şurasının ayrılıqda vasitəçiliyi ilə aparılıb.